Alo, çək. Dayan. Darıma sən də gələsən mən bəni. Telefonu çəkin, ə***. Gelişin. Sen hamını çeksin ay cama, hamı çeksin. Hamı çeksin telefona. Çeç. Ha koy mi Ahmet öldü. Yaxşı elə. Ay. Telefon. Sən ona da qaçma da uğraşlar. Ala. Çıx. Qarabağlılar döyürlər. Yığışmamısın bura? Qarabağlıların döyürlər. Baxın ay cama. Bax. Qarabağlıların döyürlər. Bax. Bax, bax, bax bizim hökumət budur. Baxın. Olub baxın bunlar. Başın qara. Maşınlar gəlin bura, gəlin bura onların maşınlar. Hey maşınlar, davay, davay, davay. Yo, yo, bəs deyil, qara dur. Davay, davay, davay. Davay, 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 bunları bir lazımdır. Sən Qarabağını vursan uğraş. Demin, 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 qoyun vursun demə. Bıra, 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 Ay, bizim maşın atmıyor. Ay, maşının orada ne gezdir ahi? Veteranları döyler, bakın, bak, bak, bak. Taş kağıtlar, bakın. Bakın, veteranları döyler, bakın. Bakın, bakın, ay cama, bakın, veteranları döyler. Ha taşdığında nə edə bilmirsən? Bir belə adam var, taşdığında uğraşdır. Ha taşdığında uğraşdır. Ha taşdığında. Taşdığında uğraşdır. Taşdığında. Ba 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 Qarabağına baxın. Təkəyək yerdə bax sürünür ba ba. Ba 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 döydülər bax. Ba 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 uğraşdır döydülər bax. Yoxunuzdur sizin. Dur ayağa, dur ayağa, dur ayağa. Hədəy doğra, şoğra. Sizin dur ayağa, dur ayağa, baxın. Baxın, baxın. Baxın, baxın, Qarabağını baxın, yerdə sürünür. Tırsası yoxdur, baxın, hə. Tırsası yoxdur, baxın. Bu da bizim polislərimiz. Atacaq bizə sən. Dəymon anamsın.